Salam, əziz həmkarlar. Ədəbiyyatdan bir sınaq sizə təqdim etmək istəyirəm. Bilirsiniz, demin bizə təklif elədiyi hansı ki 5 əsər oxumağı tam oxumağı məsləhət bilir. Həmin əsərlərin video izahı birindən başqa mən sizə təqdim etmişəm öz YouTube kanalımda. İndi elə dəstəkdə olmayan hissə üzrə hazırladığım, Vaqif əsəri əsasında hazırladığım bir sınaq, 10 suallıq kiçik bir sınaq sizə təqdim edirəm. Həmin sınağın cavablarını da izahında sizə deyəcəm. Və digər hər bir əsər, yəni dərslikdə olmayan hər əsər əsasında bir 10 suallıq bir kiçik bir sınaq hazırladıqdan sonra elə həmin mövzular əsasında sizin üçün ümumi sınaqda hazırlayıb təqdim edəcəyim. Başlayalım deyim. Vaqif əsərin əsasında hazırlanmış ilk sınağımıza. Baxaq. Bir de deyir ki, birinin sonu doğru verilməyib. Yəni Vaqif əsərindəki obrazlardan birinin sonu doğru verilməyib. Xuraman özünü qayadan ataraq intihar edir. Bəli, bu doğrudur. Çünki həqiqətən də Xuraman özünü qayadan ataraq sonda bilirsiniz Vaqifin başlamır. Özünü qayadan atıb intihar edir. Koroğlunun Misri qılıncından qorxan Qacarı qapçı öldürür. Bu da doğru fikirdir. Bilirsiniz ki, bir qoca Eldarın yanına gəlib ona Koroğlunun misli qılıncını, rəmzi də hər halda bu bağışlayır və Eldar həmin qılıncı çıxardanda Qacar ondan qorxub geri çəkilir və arxadan da qapıçı onu öldürür. İzahda bunu demişik. Şeyx xalını Əli bəy vurub qaydan salaraq öldürür. Bu da doğru fikirdir. Bilirsiniz əsərin məzmunundan. Deyidir ki, Eldarın dəstəsinə soxulmuş casus İlyası Kürtmüsü öldürür. Bu da doğru fikirdir. Çünki bilirsiniz İlyas İbrahim Xan adamı idi, onu göndermişdi Eldarın dəstəsinə qoşulub onu öldürməkdən ötürü. Amma Kürt Musa onu öldürür. Yedidir ki, Qacarın əsir aldığı gürcülərdən biri digərini öldürür. Xeyr, əsir gürcülər Qacar onları bir-biriyle qılışdadır ki, qılışdaşın kim biri birini öldürsün, hansı ölməsə sağ qalanı azad eləyəcəyinə söz vermişdi. Amma qarışıqlıq düşür. Arada Qacarın öz dəstəsinə qarışıqlıq düşür və qapçı kömək eləyir ki, onlara bildirir ki, qaçıb getsinlər. Onlar da qaçıb gedirlər. Əsir qardaşlar onlar, Gürcü qardaşlar. Demək, bir də cavabımız olur Y-bəndi. İkiyə baxaq. Burada de ki, yanlış fikri göstərin. Vaqif və Vidadi Qazaxda bir çəmənlikdə deyişərkən, hər biri öz durnalar şeirindən ilk və son bəndi saz çalaraq oxuyur. Doğru fikirdir. Bilir ki, əsər belə başlayır. Vaqif Vidadin evine qonaq gəlib, onu oğlu Əli bəyin toyuna çağırmaq üçün gəlmişdi. Orada böyük bir, elə bir bütün kənd yığılır, Vaqifin adı neçdir, bütün kənd yığılır, onun görüşünə gəlir. Onlar Qazaxda bir çəmənlikdə sazlarını götürür, tükəz onların sazlarını gətirir. Vaqifin də öz sazı saraya gedəndən sonra burada qalmışdı. Həmin sazları götürüb hərəsi özünün Durnalar şeirindən bir birinci, bir də sonuncu bəndi saz çalaraq oxuyurlar. Bilirsiniz ki, həm Vaqifin durnalar şeiri var, həm də Vidadinin durnalar şeiri var. Burada şeirləşmə kimi, değişmə kimi həmin şeirdən səmətovunu istifadə eləyib. Demək, A doğru fikirdir, biz yanlış axtarıq. B dedi ki, Vidadi Cavad xanın dəvətini qəbul etmədikdə, elçilərdən biri təəccüblənir ki, onu dəl adlandırır. Bəli, bu da doğru fikirdir, bilirsiniz ki, Vaqif gəlməzdən əvvəl, Vidadinin əsərin hələ lap əvvəlində, Vidadi namaz qılıb Allah'a yalvarandan sonra elçilər gəlir ola, onlar Cavad xanın sarayından gəldiklərini bildirirlər. Deyirlər ki, Cavad xan səni vəziriyə dəvət eləyir, sənin üçün xüsusi bir yer çəmənlikdə, gözəl bir bağçada evdə hazırlayıb səni saraya dəvət eləyir. Amma Vidadi bu təklifi qəbul etmir, onda elçilərdən biri onu dəli adlandırır. C dedi ki, əsərdə bir neçə dəfə Vaqif yaradıcına müraciət edilərək onun həm heca həm də əruz vəzninə yazdığı şeylərdən istifadə edilir. Bu da doğru fikirdir. Baxın, yadımıza salaq bir Qacar Şuşanı işğal eləyəndə, Kef məclisi qurduranda, xanəndə orada Vaqifin bir qəzəlini söylüyor. Bir de sonda həbs olunan Vaqif zindanın divarlarına özünün görmədiyim şehrindən bir bəndini divara yazır. Evet, ve Durnalar şehirde artık başka yerde Durnalar şehrinden de biz görürük ki hem heca hem de əruz vəzni var. Doğru fikirdir. Deyir dedi ki, Vaqifi tora salmaq istəyən Şeyx Alının əsas məqsədini anlayan Təlxək, bunu Vaqifə bildirərək, nələr gördün, aman Vaqif, uşaq kimi çox inanma bu dünyanın cəfasına, sarayların vəfasına deyil. Bu yanlış fikirdir, çünki o Vaqifə demir.
Vakfın sadəcə Şeyxalının indi sevin Şeyxalı, bəxtinə gün doğalı belə deyəndən sonra, yəni Şeyxalı sevinərək özünə dediyi sözləri təlxək də təkrar edir və Vakfın ardınca bu sözləri deyir. Demək bu yanlış fikirdir və buna görə də ikinci testlər bizim cavabımız olacaq D bəndi. 7-dir ki, Kuramanı xanın təklifini gətirən Şeyxalı ona Vakfın öldürüləcəyini bilir. Bu da doğru fikirdir. Qoca Şeyxalı bir qadı ilə Kuramanın yanına gəlib ona təklif edəndə Şeyxalı ona deyir ki, Vaqif yaşamayacaq. Bu da doğru fikir olur. Beləliklə, ikinci testdə bizim cavabımız olacaq Y bəndi. İndi test 3-ə baxaq. 3-də deyir ki, müqayisə cədvəlindəki uyğunsuzluğu müəyyən edin. Uyğunsuzluğu, yəni uyğunluğu yox. Uyğunsuzluğu biz müəyyən etməliyik. Möhtərəm şairə salamlar olsun. Bu dünya durduqca o da var olsun. Bu bir nümunə. Buyruq sizinkidir adil hökmdar. Sizdə fəzilət də, ədalət də var. Bu da başqa bir nümunə. Bu iki nümunə verilib. Burada nümunələr haqqında doğru, yanlış, doğru, yanlış olanları göstərir. Bir də ortaq fikir də var burada. Uyğun olmayan hansısa biz onu tapacağıq. Birinci nümunədə doğru fikir üçün deyir ki, Vaqifə ünvanlanmış bu sətirlər Eldarın dilindən deyilir. Bu doğru fikirdir. Yəni uyğundur. Çünki bunu Eldar deyir, Vaqifə deyir həm də. Bu doğru fikirdir. Yanlış olaraq deyir ki, müraciət Əli bəyin toyunda bura qonaq gəlmiş Eldar tərəfindən. Bu doğru fikirdir. Amma yanlış yerə yazıldığına görə bu burada uyğunluq artıq pozulmuş olur. Ona görə bizim cavabımızın biri olacaq 2. İndi ikinci nümunəyə baxaq. Deyir, buyruq sizinkidir adil hökmdar. Sizdə fəzilət də, ədalət də var. Bu nümunə haqqında doğru fikirdə deyir ki, İbrahim xanın vəziri tərəfindən xana müraciətlə deyilir. Bu yanlışdır, uyğunsuz fikir, çünki doğru yerə yazıldığına görə. Çünki bu sözləri, deməli, Qacarın vəziri Qacara deyir bir neçə dəfələrlə. Və yanlış, deməli, bu uyğun deyil. Uyğunsuzluğun biri də budur. Yanlış da, bu nümunə haqqında yanlış da deyilir ki, misralardan vəzir bir neçə dəfə Qacara müraciətində istifadə edir. Bəli, bu yanlış fikirdir. Çünki vəzir bir neçə, daha doğrusu doğru fikirdir. Çünki vəziri Qacara deyir bunu, amma yanlış yerə yazıldığına görə demək bu da uyğunsuzluq, burada da pozulmuş olur. Orta fikir eyni əsərdən götürmüş nümunələrdir, bu doğru fikirdir. Demək uyğunsuz olan 2, 3, 4 olur və beləliklə bizim buradakı cavabımız olacaq B bəndi. Davam edək 4-cü testə baxaq. Uyğunluğu necə bərpa etmək olar? Vaqif Qacar Şeyxalı. Bunlara aid sözlər əsərdən nümunələr verilib. Rusiya padşahı o zülümkardan Yekaterinadan bir hədiyyədir. Əsa. Əsərin məzmundan hər halda yadınızda bu Vaqif aiddir. Yəni doğrudur bu. Uyğundur yəni. Bunu deyir qanunlarda yoxdur həqiqət. Deyir ki pərdədir bütün şəriət. Bu isə uyğun deyil. Çünki bunu Şeyx Alı deyir. Qacar haqqında aha sınırdım idrakinizi doğrudan bir şair görürəmsi bəli Qacar Vaqiflə görüşdə bunu deyir gərək fars dilində yazsın sənətkar bunu da Qacar Vaqifə deyir yəni bu fikirlərin hər kisi uyğundur 5-də deyir ki sizin yolunuzu gözləyirik biz sizə duacıdır nəsillərimiz bu da uyğundur Şeyxəli Qacarı Qarabağa Şuşaya dəvət eləyərkən ona belə müraciət eləyir Altta deyir ki, mən ellər bağında azad bir quşam. Bu isə uyğun deyil, çünki bu fikri Vaqif səsləndirir. Deməli, burada uyğunluğu bərpa etmək üçün 6 Vaqif aiddir, 6 bura gəlməlidir. 2 Şeyxəliyə aiddir, o da bura gəlməlidir. Demək, nə lazımdır? 2 ilə 6-nın yerində isək, uyğunluğu bərpa eləyə bilərik. Baxaq, burada C bəndində deyir ki, 2 və 6-nın yerini dəyişməklə. Bu ikisinin yerində isək, deməli, burada uyğunluq bərpa olunmuş olar. Davam edək 5-ə baxırıq. Vaqif əsər yanlış olmayan fikri. Olmayan. Yəni doğrunu axtaracaq. Vaqif əsərindəki Şeyxalı da Molla Sadıq kimi dərk öləsəndə. Dinə bağlı olsa da ondan fərqli olaraq münaqişədə olduğu adamı gözdən sala bilmir. Bu yanlışdır. Çünki gözdən salır o Şeyxalı. Vaqif münaqişə olduğu adam Şeyxalı idi. O Şeyxalını gözdən Vaqifi İbrahim xanın gözündən sala bilir, hətta Xuramandan da istifadə edir. Demək, bu yanlışdır. Beydə deyir ki, Vaqif də Natəvan kimi Xurşban Natəvan əsərində. Şair və saray adamı olsa da ondan fərqli olaraq Rus hakimiyyətinə meyilli idi. Bəli,
Bu doğru fikirdi. Yekaterina ona hatta Esad'a vermiş. Yani meyilli var idi. Yani burada onu da qeyd eləyək ki, buna məcbur idi. Səməd onu başqa cür yaza bilməzdi. Həmin dövrdə bu əsəri. Ona görə biz də uyğun olmayanı fikri axtarıq. Uyğun, yanlış olmayanı axtarıq. Yəni uyğun olanı. Demək burada B doğru variantdır. Yəni ki cavabımız B-dir. Amma digər variantlarda baxaq. Vaqif əsərindəki Qacar da qalib hökmdar kimi Səsli Qız əsərində işğal etdiyi şəhərə daxil olsa da ondan fərqli olaraq məğlub hökmdara aman vermir. Yanlışdır görürsünüz, çünki heç məğlub hökmdar tapır ki, Qacar ona bir aman verib vermədiyi də olsun. İbrahim xan artıq Dağıstana qaçmışdı. Ona görə yanlış fikir olur. Dedidir ki, İbrahim xan da məğlub hökmdar kimi yenə Səsli Qız əsərində ölkəni Güdaz'a versə də ondan fərqli olaraq ölkədən qaçmır. Yanlışdır, çünki ölkədən qaçır. Yəni, əksinə olur, ölkədən qaçır. Məğlub hökmdar qaçmır, amma İbrahim xan ölkədən qaçır. Və Y-də deyir ki, Eldar da Koroğlu kimi Koroğlu dastanında el qəhrəmanı olsa da ondan fərqli olaraq qaçaqçılığa atasının intiqamını almaq üçün başlayır. Yanlış fikirdir, çünki əksinədir. Koroğlu atasının intiqamını almaq üçün başlayır. Eldar'da belə bir şey yoxdur. Ona görə bu da yanlışdır və beləliklə 5-ci testdə bizim cavabımız olur B. Uyğunluğun pozulduğu bəndi göstərin 6-cı testə baxaq. 2 nümunə verilir burada. Birinci, burada nümunələrin yalnız birinə aid, hər ikisinə aid və heç birinə aid olmayan fikirlər səsləndirilib, fikirlər yazılıb. Biz həmin fikirlərdən hansında uyğunluq pozulubsa onu tapmalıyıq. Nümunələrə baxaq. Əvvəlcə deyir ki, uydum bu dünyadan naz-ı nemətə, özüm də bilmədən uydum şöhrətə. Bilmədim axırı zəhri marmış, hər qızıl xəzinə bir şah marmış. İndi özəlinlə gəl öldür məni, nə qədər alçaldım, alçatdım səni. Bu sözlər Xuramanın sözləridir. Peşman olub, sonda zindana gələn də söylüyür. Bu ikinci nümunəyə baxaq. Budur yer üzünün əşrəfi insan. Yaradır gündə bir hicranlı dastan. Neydi o yazdığın, neydi günahı? İndi çöllər midir onun pənahı? İnsan, o müqəddəs bir kainatdır. O saf qəlbi pozan yalnız həyatdır. Bu da Vaqifin sözləridir. Bu isə Vaqifin sözləri daha doğrusu. Və elə həmin səhnədə Xuraman, Vaqif Xuramanı bağışlamır. Xuraman gedəndən sonra Vaqif sözləri söylüyor. İndi baxaq, nümunənin yalnız birinə aid olan variantda görək bizə burada nə deyilir? Müəllifi Səməd Vurğun, bu ikisinə də aiddir. Pozulduğunu axtarıq. İkisinə də aid demək, bir də pozulub. Yəni bizim cavabımızın biri bir olacaq. Nümunənin aid olduğu obraz bu sözləri deyəndən sonra intihar edir. Birinə aiddir. Çünki Kuraman intihar edir. Demək bu doğrudur. Yəni biz pozulduğu variant deyil. Burada pozulmayıb. İndi hər ikisinə aid olana baxaq. Vaqif dramındandır. Bəli, bu Vaqif dramındandır. Deməli, İkisinə də aiddir. Biri var Kuramanın, bir də Vakıfın sözləri. Pozulmayıb. Dörddə deyir ki, əsərin adı nümunənin verildiyi obrazın adı ilə eynidir. Burada əsərin adı nümunənin verildiyi obrazın, burada bu dörd ikinci nümunəyə aiddir. Vakıf əsərindən Vakıfın adı və əsərin adı da Vakıfdır. Birinə aid, hər ikisinə aid deyil. Demək, burada da pozulub uyğunluq. Demək, cavabımızın biri də olacaq dörd. Heç birinə aid olmayana baxaq. Beşinci de deyir ki, dördüncü misrada epitet ve teşbeh işlenmiştir. Baxaq, dördüncü misrada 1, 2, 3, 4. Dördüncü misra budur. Her kızıl hazine bir şahmarmış. Kızıl hazine epitet, hazine şahmarmış. Bu da demek herkesin adını çekir, teşbeh. Demek bu birine aittir. Heç birine ait değildir. Birine aittir. İkinci de indi söçörler midir onun pena? Burada ayen yani birine de olsa ait. Demek burada da uygunluk bozulub. Altta deyir ki, poema janda yazılmış əsərdən nümunələrdir. Yanlışdır, bu heç birisinə aid deyil. Çünki əsər poema yox, dram janda yazılıb. Deməli, uyğun olmayanlar, uyğunluğun pozulduğu variantlar oldu 1, 4 və 5. Yəni cavabımız olur Y bəndi. 7-yə baxaq, 7-də deyir ki, sən yuxuna şəkər qat, yaxşı uzan, yaxşı yat. Kim? Kim yuxusuna şəkər qatıb, yaxşı uzanıb, yaxşı yatmalıdır. Təlxəyin dilindən İbrahim xana söylənir bu. Əzizim İbrahim xan, bit yerisin yaxandan. Sən yuxuna şəkər qat, yaxşı uzan, yaxşı yat. İbrahim xana aiddir. Demək burada cavabımız olur B.
8 dedi ki, Şahim, elə mən də bilirəm bunu. Kəmərdən qiymətli sizdə nə var ki? Misralar haqqında fikirlərdən hansı səhvdir? Demək, səhv olan axtarır. A'da deyir ki, Şahim deyərkən Qacar nəzərdə tutulur. Xeyr, Qacar nəzərdə tutulmur. Bu, İbrahim xana. Bu da yenə elə Təlxayın dilindən de İbrahim xana səslənir. Demək, səhv axtarıqsa cavabımız elə olacaq A bəndi. Amma digər variantlarda da baxaq. Nümunədə gizli bir istehsal hiss olunur. Bəli, gizli istehsal hiss olunur. Çünki kəmərdən qiymətli sizdə nə var ki deyəndə, yəni elə bir orada belə bir yerdə da İbrahim xan deyir ki, Təlxək, söyle görün məni əsr alsalar, qaranlıq zindana tutub salsalar neynərsən? Təlxək də cavabında deyir ki, neynərəm, neynərəm, aman keçərəm yolunda baş ilə canla. Sizi zindanlara salsalar, əgər insan boğazlarım düz 30 nəfər. Ve Qacar deyende ki, Təlxək kəmərimin qiymətdir bu. Onda bu cavabı verir. Təlxək ki, Şahim, elə mən də bilirəm bunu. Kəmərdən qiymətli sizdə nə var? Yəni, sizin özünüz də bir hissiz, kəmər də ən qiymətli olan bir şey. Gizli istehsal duyulur. Yəni, bu doğru fikirdir. Bədii sual yoxdur, bəli yoxdur. Çünki bu sual İbrahim xana səslənir. Vaqif əsərindəndir. Bu da doğrudur, həmin əsərdəndir. Nümunəni söyleyen obraz hökümdar üçün düz 30 nəfər insan boğazlamağa hazırdır. Bunu da indi söylədi gələ, bu da doğru fikir olur. Demək 8-ci testdə bizim cavabımız olur A bəndi. 9-a baxaq. 9-da deyir ki, doğru olan hansıdır? Yəni biz doğrunu axtaracağıq burada. Hadisələr və nümunələr və hökmlər verilir. A'da deyir ki, Xuraman'ın Vaqifə xəyanət edərək İbrahim xana ərə getməsi sujetin zavyaska mərhələsinə daxildir. Doğru, bəli, bu doğrudur. Çünki zavyaskadadır. Əsərin əvvəlində zavyaskadadır. Və cavabımız olacaq A. Amma o bilər də baxaq. Qacarın Qarabağı zəbt etməsi və Vaqiflə görüşü əsərin kulminasiyası hesab olunur. Doğru fikirdir. Amma burada yanlış yazıb. Ona görə bu doğru olmayacaq. Qoca C'de deyir ki, qoca kəndlinin Eldara misli qılıncı verməsi Zavyaskaya daxildir. Doğrudur. Xeyr, bu yanlışdır. Çünki Zavyaskaya yox, Razvyaskaya aiddir. Yəni bu da yanlış fikirdir. D'de deyir ki, Kuramanın peşman olarak zindana gəlməsi və Vaqifdən bağışlanmasını istəməsi Razvyaska mərhələsinə aiddir. Bəli, bu Razvyaskaya aiddir. Amma bu da yanlış deyir. Ona görə bu da yanlışdır. Və Y'de deyir ki, Vidadinin Vaqifin qollarını açması və Vaqifin ona baxış yerini söyləməsi əsərin ekspozisiyası təşkil olunur. Doğru. Xeyr, bu yanlış fikirdir. Çünki bu əsərin finalını təşkil edir bu hadisə. Əsərin finalında artıq. Demək, ona görə burada doğru yazıldığına görə bu yanlışdır. Demək, 9-cu testdə bizim cavabımız olur A bəndi. Və nəhayət, axırıncı, 10-cu testə baxaq. Burada deyir ki, səbəb və nəticə cədvəlindəki yanlışı müqayisə edirik, yanlışı müəyyənləşdirəcəyik. Səbəb və nəticə. A'da deyir ki, Çinində quzu ilə Əli bəyin toy məclisinə daxil olan Eldar İbrahim xana məhəl qoymur. Nəticəsə nə olur? Bu doğrudur. Görək bunun nəticəsi nə olur? Nəticədə İbrahim xan əsəbləşir və Eldarı həbs etməyi əmr etdikdən sonra məclisi tərk edir. Bu doğrudur. Biz yanlış axtarırıq. B'de deyir ki, Vəzir İbrahim xandan gələn və Vaqif tərəfindən şeirlə yazılmış məktubu oxuyur. Və nəticədə nə olur? Məktub oxunandan sonra Qacar çox əsəbləşib hücuma keçmək əmri verir. Bu da doğru fikirdir. Demək B də doğru fikirdir. C'de deyir ki, Eldar öz dəstəsiylə Qacarla döyüşmək üçün hücuma keçsə də, Əli bəy ona İbrahim xanın Dağıstana qaçdığı xəbərini gətirir. Nəticədə nə olur? Eldar müvəqqəti olaraq geri çəkilməli olur. Bu da doğru fikirdir. Yəni nəticə belə olur. D'de deyir ki, Eldar yapıncının altından misli qılıncı çıxararaq dayan, misli qılınc gəlir üstünə deyir. Nəticə, Qacar Eldarın qılıncını vurub yerə salır və get-get anan gəlsin indi üstünə deyir. Bax, bu cavabımız bizim bu olacaq. Çünki burada yerlər dəyişik. Əvvəlcə bu baş verir. Yəni səbəb budur ki, Qacar Eldarın qılıncını vurub yerə salır və deyir ki, get-get anan gəlsin indi üstünə. Nəticədə Eldar yapıncının altından misli qılıncını çıxardaraq deyir ki, dayan, misli qılınc gəlir üstünə deyir və bundan sonra bilir ki, Qacar qorxaraq geri nə Koroğlu, nə misli qılınc deyir, geri çəkilir və bu zaman arxadan qapıçı onu vurub öldürür. Deməli, doğru cavabımız deyil, çünki burada yerlər dəyişikdir. Və Y dedi ki, Xuraman
şöhreti ve var dövlət çox sevdiyindən Vaqifin sadə həyatından narazı olur. Nəticə nə olur? Nəticədə Şeyxalının və qarının İbrahim xana hərək etmək barədə gətirdikləri təklifi qəbul edir. Doğru fikirdir. Belliklə, test onda bizim cavabımız oldu deyəbəndir. Bax, bu 10 suallıq Vaqifin əsəri haqqında hazırlanmış kiçik bir sınaq. Hələlik bu qədər. Sağ olun.